Amerika Birləşmiş Ştatlarının İrandakı nüvə obyektlərinə zərbə endirdiyi tarix diqqət çəkib. Qlobal İnfaz xəbər verir ki, bu barədə Ermənistan Respublikaçılar Partiyasının Şura üzvü Armen Ovasapyan danışıb. O bildirib ki, Amerika Birləşmiş Ştatlarının bugün gecə, yəni iyunun 22-si İrana zərbələr endirməsi həyəcanverici hadisələrin xəbərçisi ola bilər. Düz 84 il əvvəl 1941-ci il iyunun 22-sində bazar günü nasist Almaniyası Sovet İttifaqına hücum etdi. Bunun nəticəsində Böyük Vətən müharibəsi başladı. Bugün, yəni 2025-ci il iyunun 22-sində yenə də bazar günü Amerika Birləşmiş Ştatları İranın əsas nüvə obyektləri Fordo, Natans və İsfahana zərbələr endirdi. Tarix bəzən elə qurulur ki, günlər rəmzi məna daşımağa başlayır. Bu sadəcə təsadüfdür, yoxsa xəbərdarlıq və ya taleyin istehzası, o bildirib. Qeyd eləyək ki, Amerika Birləşmiş Ştatları bu gecə İranın Fordo, İsfahan və Natans şəhərlərindəki nüvə infrastrukturuna zərbələr endirib. Təl-Əviv və Vaşinqton İrəvanın nüvə sənayesinə ciddi ziyan dəydiyini açıqlasa da, Tehran bunu təkzib eləyib. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.